Balıq ləvəngisi əsasən kütün balığından hazırlanır. Azərbaycanın Abşeron yarımadasında və Lənkəran, Masallı, Salyan, Neftçala rayonlarında daha çox bişirilir. Kütün ləvəngisi adətən təndirdə bişirilir. Ləvənginin tərkibini qoz ləpəsi, soğan, lavaşana, duz və istiot təşkil edir. Yeməyin hazırlanması isə heç də çətin deyil. Əsas odur ki, təzə balıqdan istifadə edilsin. Əgər balığın kürüsü varsa, onu atmayın. Ondan da çox ləzzətli ləvəngi içi hazırlamaq olur. Kükünü qoz və digər ərzaqlara əlavə edib qarışdırmaq lazımdır. Bu zaman isə qozun miqdarını biraz azaltmaq lazımdır. Ləvəngi balığın yanında süfrəyə bütün balıq yeməklərində olduğu kimi mütləq nar şərab verilir. Balıq ləvəngisini hazırlamaq üçün 1 ədəd iri kütüm, 1 ədəd iri baş soğan, 500 qram qoz ləpəsi, 2 xörək qaşığı palçıq turşu, zövqə görə duz və istiot lazımdır. Balığın pulcuqları təmizləndikdən sonra onu yuyub qurulamaq lazımdır. Daha sonra içi və üstü duzlanıb istiotlanır. Bundan sonra ləvəngi içi hazırlanır. Bunun üçün soğanı ət maşınından keçirirlər. Tənzifə qoyub suyunu yaxşıca sıxırlar. Daha sonra qoz da ət maşınından keçirilir. Bir qabda soğanı, qozu, palçıq turşunu və zövqə görə duz istiotu qarışdırırlar. Daha sonra balığın içinə və üstünə palçıq turşu sürtülür, içi ləvəngi içi ilə doldurulur və mətbəx ipi ilə tikilərək 180 dərəcə isidilən sobaya qoyulur.